Seçki prosesindən danışaq. İşğaldan azad olunmuş ərazilərimizdə yəni ilk Azərbaycan seçkisi keçirilir, bütöv Azərbaycan seçkisi keçirilir. Bu seçki prosesini necə qiymətləndirirsiniz? Biz öncə hesab edirəm, onu nəzərə almalıyıq ki, Azərbaycan müstəqilliyini bərpa etdikdən sonra ilk dəfə bütün Azərbaycan ərazilərində seçkilər keçiriləcək. Biz hər zaman deyirdik ki, torpaqlarımızın 20% işğal olunubdur və artıq bu 20% də 2020-ci ildə və 2023-cü ildə həyata keçirilən uğurlu siyasət nəticəsində bərpa olundu və bugün biz qürurlanırıq, fəxr edirik ki, Xankəndində, Xocavənddə, Xocalıda, bütün Qarabağda və Şərqi Zəngəzurda seçkilər keçirilir. Səhər tezdəndən mən özüm də bir neçə məntəqədə olmuşam, sizdə baxıram, təqdim edirsiniz. İnsanlarımızın əhval ruhiyyəsi çox yüksəkdir, insanlarda böyük bir fəallıq var, aktivlik var. Bugün hər bir Azərbaycan xalqının nümayəndəsi bu zəfərin, bu qələbənin bir parçası olmaq istəyir. Və o mənada da belə bir qələbənin olması, izdihamın olması insanlarımızın seçkiyə marağının ən yüksək formada olmasının göstəricisidir və eyni zamanda bu bizim qələbəmizin nə qədər möhtəşəm, nə qədər önəmli olduğunu bir daha da göstərir. Seçki aktivliyi, seçicilərin yəni fəallığı barədə bu işğaldan azad olunmuş ərazilərdə onlardan bir qədər danışaq. Bəli, əslində yəni biz təqdim olunan süjetlərdən də gördük ki, orada da fəallıq ən yüksək səviyyədədir. Bilirsiniz ki, mən biraz bundan əvvəl qeyd etdim. Artıq işğaldan azad olunmuş ərazilərdə bu seçkilər keçirilir və orada 20-dən artıq məntəqə yaradılıbdır. Və artıq demək olar ki, bütün işğal olunmuş, daha doğrusu işğaldan azad olunmuş ərazilərimizdə bu məntəqələr fəaliyyət göstərir. Biraz bundan əvvəl biz Zəngilanın Ağalı kəndində sizinlə bir yerdə baxdıq. Necə insanlar fəal edilər və bütün, yəni Xankəndində bugün dövlət rəsmilərinin bu tədbirdə iştirakı və xüsusilə də mən izlədiyim qədəri ilə bu seski bayramı, bu seski abhavası bizim işğaldan azad olunmuş ərazilərimizdə də ən yüksək səviyyədə hiss olunur. Çünki bugün biz qalib xalqıq, bugün biz hələ də o zəfərimizin təntənəsini yaşayırıq. O mənada bu seçkilərin ən yüksək səviyyədə keçməsi üçün şərait yaradılıb və bizim oradakı insanlarımızda da bu əhval ruhiyyə var və proses ən şəffaf formada, ən geniş formada da bugün həyata keçirilir.